Siqaretdən asılı olan bir çox insan onu tərk etmək istədiyi halda öz hisslərini etiraf etməyə utanır. Amma mütəxəssislər ev şəraitində bəzi vasitələrlə siqaretdən uzaqlaşmağın mümkün olduğunu söyləyir. İlk növbədə alkohol və kofeini tərk edin. Çünki onlar sizin siqaretdən asılılığınızla birlikdə olan digər tərk edə bilmədiyiniz xüsusiyyətlərinizdən biridir. Siqaretdən tez bir zamanda azad olmağa çalışmayın. Bunu tədricən edin. Yəni gün ərzində çəkdiyiniz siqaretlərin sayını azaltmağa çalışın. Əvvəlcə siqaret çəkmələrinin sayını azaldın. Sonra isə aralarında olan məsafəni çoxaltmağa çalışın. Əgər ürəyinizdən siqaret çəkmək keçirsə, bir stəkan su içsin və ya bir alma yeyin. Nanəli konfet sormaq və saqqız çeynəmək sizi bu düşüncədən uzaqlaşdıra bilər. Əgər hiss etsiniz ki, siqaret azaldığına görə diqqətiniz dağılır, bu zaman tum sıxlaya bilərsiniz. Evinizdə, göz önündə siqaret, kibrit və ya alışqan saxlamayın. İdmanla məşğul olmağa başlayın. Bu sizin fikrinizi siqaretdən uzaqlaşdıra bilər. Gün ərzində əvvəllər siqaretə verdiyiniz pulları bir yerə yığın və həmin pulla kinoya və ya teatra gedin. Siqaret atmaq istədiyinizdə yaxınlarınıza söyləyin. Orqanizminizdə illərlə yığılıb qalmış toksinləri təmizləmək üçün bol maya qəbul edin.